Əziz müəllimlər, təfəkkür dərsini oxuyarsınız, hissə-hissə göstərəcəm. Təfəkkür nədir? Təfəkkür insanın idraki prosesləridir, insanın düşünmə bacarıqlarıdır və təfəkkürün növləri var. Birinci mən danışmaq istəyirəm tənqidi təfəkkürdən. Tənqidi təfəkkür kimisə tənqid etmək deyil. Tənqidi təfəkkür baş vermiş hadisələrə, insanlara, olaylara, gördüyünüz hər bir şeyə fikir bildirərkən faktlarla, argumentlərlə ədalətli şəkildə yanaşmaqdır. Yəni, bilib-bilmədən, qulaqdan eşitmə sözlərlə inanmaq və bunu mühakimə eləmək tənqidi təfəkkürün olmadığı mənasına gəlir. Yəni, buna görə tənqid düşünən insan problemi düzgün müəyyənləşdirir, problem yaranan zaman bunun səbəbini araşdırır, dəqiq məlumatlar toplayır, həll yoluna çatmaq üçün faktlarla hərəkət edir. Əsaslandırarkən hansısa bir hadisəni, kiməsə yaxşı və yaxud da pis adlandırarkən dəlillərlə, düzgün, qərəzsiz şəkildə, sübutlu şəkildə fikir bildirməkdir. Mühakimə etmək bacarığıdır. Tənqidi təfəkkür. Tənqidi təfəkkür üçün 4N1 karşı üsulu, gəlin bunu müzakirə edək üsulları, fakt yoxsa fikir, yəni bir fikir bildirirsiniz uşaqlara, bir də fakt verirsiniz. Uşaqlar bilməlidir ki, biz fikri yox, faktı seçməliyik. O tənqidi təfəkkürün üsullarıdır. Bəs yaradıcı təfəkkür nədir? Yaradıcı təfəkkür insanın yaradıcılıqla məşğul olmasıdır. Yəni, kiçik yaradıcılıq var, böyük yaradıcılıq var. Bu da sizin qarşınıza kiçik K, böyük K kimi çıxacaq. Yəni, yaradıcılıq üçün lazımdır təcrübə aparmaq, müşahidə etmək, alternativlər fikirləşmək. Yəni, hamının istifadə etdiyi yollarla siz getsəniz, yaradıcılığa çata bilmərsiniz. Onun üçün də qeyri-adi düşünmə bacarığı lazımdır. Yaradıcı təfəkkürdə. Demək, yaradıcı təfəkkür üçün də eynən üsullar var. 4N1 karşı üsulu, beyin həmləsi, analogiyanın tapılması, əşyalardan qeyri-adi istifadə etmək. Kitabda səhifə 29-a baxarsınız. Daha sonra gəlir abstrakt təfəkkür. Abstrakt təfəkkür insanın intellektual inkişafına ümumiyyətlə mühüm rol oynayan idraki vasitədir, bacarıqdır. Bu təfəkkürdə isə görünməyən ideyalar, anlayışlar, əlaqələr haqqında düşünmək qabiliyyətidir. Yəni, konseptual düşünmə növüdür abstrakt təfəkkür. Abstrakt təfəkkürdə biz əsasən, məsələn üçün, burada dünyada görünməyən ideyalar, anlayışlar haqqında düşünmədir. Məsələn, dostluq olsun, ədalət və yaxud da azadlıq kimi simvollar konseptual şəkildə əgər siz bu anlayışları əlaqələndirə bilirsinizsə, fərqləndirə bilirsinizsə, yəni bir şey yazmadan öz fikirlərinizlə izah edə bilirsinizsə, ümumiləşdirə bilirsinizsə, bu abstrakt təfəkkürdür. Analitik təfəkkür əsasən çətin situasiyalarda, problemlərdə həmin problemi hissə-hissə parçalayıb, bölüb, qiymətləndirərək qərar vermək bacarığıdır. Yəni, hər hansısa bir hadisəni idarə olunan şəkildə inteqrasiya etmək problemidir. Yəni, parçalayırsınız, hissələrə ayırırsınız, sonra inteqrasiya edirsiniz və problemin həlli yolunu tapırsınız. Burada da məntiqi təfəkkürün əlaqəlidir, səbəb və nəticə əlaqəsi var. Burada da yenə sübutla düşünmə var, alternativ izahlar var, müqayisə var və qarşılaşdırma var. Daha sonra projektiv təfəkkür, ümumiyyətlə 21-ci əsr bacarıqlarından biridir, projektiv təfəkkür. Vaxtın düzgün şəkildə idarə olunmasıdır. Burada da yenə bir problem var və siz bu problemi artıq bilirsiniz, anlayırsınız problem nədir. Tutalım, probleminiz işinizi vaxtında görə bilməməyinizdir və başlayırsınız yenidən özünüz üçün iş qurursunuz. İstər bu saatla olsun, istər günlərə böləsiniz, həftənin günlərinə böləsiniz. Burada məsələn, misal kimi həftədə dərsə gecikən şagirdin gün ərzində saat bölgüsü ilə projektiv təfəkkürün göstərilir. Amma bu o demək deyil, təkcə saatla işləyirik. Yəni bu həftəlik, aylıq, illik bölgü də ola bilər. Yəni, işinizi düzgün şəkildə qurmaq, mənalı işlər görmək üçün produktiv təfəkkür, yəni vəziyyətə yeni bucaqdan, yeni şəkildə, yeni strategiya ilə yanaşmaq və problemi məqsəd yönlü şəkildə həll etmək bacarığıdır. Deməli, bu sadaladığım təfəkkür növlərini öyrənirsiniz. Və bir də məntiqi təfəkkürdən danışmaq istəyirəm sonda. Məntiqi təfəkkür ümumiyyətlə bizim gündəlik, belə deyək də, əlaqələndirdiyimiz hər şeydir. Yəni, məntiqsiz insanı mən təsəvvür edə bilmirəm.
evinizdən çıxıb işə getməyiniz, mağazaya dəyməyiniz, evə qayıtmağınız, bunlar hamısı gündəlik işinizi əlaqələndirirsiniz. Yəni bunlar hamısı məntiqi təfəkkürdür. Zaten digər təfəkkür növləri də məntiqi təfəkkürlə əlaqəlidir. Birinci növbədə məntiqi təfəkkür olmasa insanda, yəni nə tənqidi, nə də yaradıcı, nə produktivlik, nə analitik, nə abstrakt təfəkkür formalaşa bilməz. Məntiqi təfəkkür isə gündəlik həyatdan bir parçadır. Əsasən uşaqlar, şagirdlər, evladlarınız sizə bir sual verəndə, məsələn, niyə mən həyətə düşə bilmərəm, niyə oynaya bilmərəm? Onlara açıqlama verin ki, onlar da məntiqi əlaqəni qura bilsinlər. Belə, bu adını çəkdiyim təfəkkür növlərini kitabdan oxuyursunuz və testlər üzərində işləyirik.